ördüyün ilin xalqı döyüşlərin qaynar fazası başa çatdı, amma bu bütkövlükdə müharibənin bitdiyi anlamına gəlmir. Hələ qarşıda siyasi diplomatik faza var ki, o da əsla asan olmayacaq. Ona görə bu dəfə üzərində dayanacaq bu suallar da həmin istiqamətdədir. Psixoloji müharibə nədivə hazırda bizə qarşı necə aparılır? Status söz oyunu. Bizi çaşdıran nədir? Unitaz təfəkküllü xalq və bizim onlardan fərqimiz qodu çatladanlar Ermənlərin qodba görtdikləri ölüləri ilə müsahibə Bu suallara mən və o Sosial şəbəkə fəali, bloqer, skeptik vətəndaş, deməli, oq birlikdə cavab verməyə çalışacaq. Artıq indidən bəllidir ki, münaqişənin həllinin siyasi diplomatik fazası həm informasiya, həm də psixoloji hümlələr şəraitində keçəcək. Bu istiqamətlərdə müharibə hələ indi-indi qızışır. Feyklər, manipulyasiyalar tam gücüylə davam edir. Ona görə də xalq olaraq bu faziyə hazırlaşmaq və möhkəm dayanmaq lazımdır. Agata Kristinin Puarosu'nun dili ilə desək, boş hüceyrələrinizi səfərbərliyə alın və döyüşü qəbul edin. İstəsəniz dəstəməsəniz də siz də psixoloji müharibənin iştirakçısı olacaqsınız. Daha doğrusu, artıq hamımız onun içindəyik. Ermənistan tərəfin Qarabağın indiki vəziyyəti və gələcəyi mövzusunda bütün manipulyasiya cəhdləri bunun təsdiqidir. Hə, hmm, təkcə Ermənistan deyil axı. Başqa ölkələrin də mediyası, siyasətçiləri eyni şeyləri deyirlər. Təkcə Ermənistan olsaydı, yenə də başa düşərdik ki, düşməndilər. Amma belə də istər-istəməz suallar çoxdur. Bəli, Erməni tərəf yanlaşışı təəssüf ki, təkcə Ermənistanla hüdudlanmır və daha böyük yanlaşdır. Rusiyada yaşayıb, Rusiya mediyasında çalışanlar da Erməni tərəfi ola bilərlər, bilirlər, olurlar. Fransa da da başqa ölkələrdə də. Ona görə də indiki mərhələdə bizdən xalq olaraq müdriklik, təmkin və möhkəm əsəblər tələb olunur. Onun üçün də qəti və aydın söz deyilməlidir ki, Xan kəndində kimin bayrağı asılacaq? Orda yaşayanlar kimin şəxsiyyət vəsiqəsini daşıyacaqlar? Həm sakitləşdin də, hə? Deildidə. Cənab Ali Baş Komandanın açıqlaması tam vaxtında bütün suallara nöqtə qoydu və bununla da əslində məsələ bağlanmalıdır. Ən azı biz tərəfdən dəqiq bağlanmalıdır. Heç bir status haqqında söhbət gedə bilməz. Vahid Azərbaycan dövləti var. Çox millətli, çox konfessiyalı, mütərəqqi Azərbaycan dövləti var. Bütün Azərbaycan vətəndaşları, bütün xalqların dillərin nümayəndələri normal yaşayırlar. Mehribanlıq, sülh şəraitində yaşayırlar. Erməni xalqı da belə yaşayacaq. Bu bütün suallara qəti aydın və birmənalı cavabdır. Hərçənd bu suz da Qarabağın gələcəyi ilə bağlı ən azı bizdə heç bir sual olmamalı idi. Çünki cənab Ali baş komandan mühazirənin başa çatması ilə bağlı xalqa müraciətində də eyni məsələyə birmənalı, heç bir tərəddüdə yer qoymayacaq şəkildə aydınlıq gətirmişdi. Gəlin yada salaq. Cəhənnəmə getdiniz, ustadız. Gora getdiniz, ustadız. Gorba gör oldunuz, ustadız. Yoxdunuz, ustadız. Və olmayacaq. Nə qədər ki mən prezident olmayacaq. Ona görə bu sənədin çox böyük mənası var. Belə aydın və qəti sözlərdən sonra cəmiyyətdə heç bir sual qalmamalı idi, amma qəribədir ki elə olmadı. Ortaya müxtəlif tərəddüdlər, gumanlar, şübhələr çıxdılar və burada xüsusilə sosial şəbəkənin mənfi rolunu qeyd etməsək olmaz. Məs orada kultivasiya edilən əsasız şübhələr, yanlış yozumlar cəmiyyətdə lazımsız fikirlərin ortaya çıxmağına rəvac verdi. Ey, sosial şəbəkədə işiniz olmasın. Şüpheler necə çıxmasına axortuya, hə? Qarabağda həmin o araiqin onun əski parçasının şəklini görəndə suallar yaranacaqdı da. Buna necə yanaşmalıyıq ki? Buna belə yanaşmalıyıq ki, bildirtçinin bəyliği darı sovrulana qədərdir. Darının sovrulub qudalmağını isə lapazqalıdır. Bu proses mərhələlərlə gedir. Hazırda torpaqların boşaldılması mərhələsidir. Bu mərhələdə hələ ki xankəndi və orada kimlərin olması əsas mövzu deyil. Elə ki gəlib o mərhələyə çatacağıq, onda Qarabağda yaşayan erməni əhalinin necə idarə olunması aktuallaşacaq, bunun mexanizmləri hazırlanacaq. Daha sonra isə Arayikin də Azərbaycan xalqına qarşı etdiyi cinayətlərə görə cavab vermək növbəsi çatacaq və onu da görərik, onu kim yaxud nə xilas edə bilər. Hələlik isə Qarabağda yaşayan erməni əhalinin adından kimsə danışmamalıdır və bu mexanika olaraq Arayikin üstünə düşür. Ermənilər də bu sırf inzibati prosedur məsələsindən psixoloji müharibədə istifadə edərək Azərbaycan xalqını demoralizə etməyə çalışırlar. Psixoloji mübarizənin əsas qanunlarından biri budur ki, orada qarşı tərəfin şuurundan, mantiqindən yayınaraq daha çox instinktlərinə toxunmağa çalışılır. Məsələn, sağ qalmaq yaxud mövcudluq arealını qorumaq kimi baza instinktlərinə. Biz sadəcə bunu bilməli, sonra isə qalıblərə xas soyuqanlıqla proseslərin gedişatını izləməliyik. Nə təhərzə tapırsan, e belə sözləri. Yaxşı, tutaq ki, biz burada sənin dediyin kimi qaliblərə kas soyuq qanlıqla proseslərin gedişatını izləyirik. O yandan da ermənilər Putin'in dediklərini öz istəlikləri kimi yazacaqlar axı. Yazacaqlar. Bu da psixoloji və informasiya müharibəsinin qanunlarıdır. Diplomatiyanın savaşdan əsas fərqidir ki, savaş birmənalı və qətidir. Məsələn, Şuşa bizdədir və əsla. Burada hansısa yozulma yeri yoxdur. Amma diplomatiyada, xüsusilə də əgər o psixoloji müharibə fonunda aparılarsa, adətən birmənalı və qəti heç nə olmur. Ona görə də hər şey müxtəlif tərəflərə yazılacaq və fərqli mənalarda şərhlər ediləcək. Bu qaçılmazdır. Amma gəlin görək Putin hər halda nə dedi. Никто, даже Армения не признала независимость Карабаха. Heç kim, <laughs> hətta Ermənistanda Qarağəh <laughs> müstəqilliyini tanımayıb. Beynəlxalq hüquq nöqteyi-nəzərindən bu nə deməkdir? O deməkdir ki, Azərbaycan özününkü saydığı, həmçinin bütün dünya birliyinin Azərbaycana məxsus hesab etdiyi əraziləri qaytarıb və bu zaman onun özünə məlum yardım göstərən istənilən ölkəni müttəfiq seçmək hüququ var idi ə izləməyə kömək. Budadan çıxan nəticə nədir? Yəni Qara Qabağ Azərbaycanın ərazisidir və bunu heç kim şübhə altına almır. Fəqət onun Azərbaycanın sərhədləri yaxud ərazi bütövlüyü çərçivəsindəki vəziyyətinin tam aydınlaşması üçün əlavə zamana və işlərə ehtiyac var. Axır bizim rəis deyir ki, Qara Qabağın heç bir statusu olmayacaq. Başqaları isə statusdan danışırlar. Nəticədə çaşqınlıq yaranır. Özün görürsən də. Bunu necə başa düşməliyik? Əvvəla kim nə deyirsə desin, biz birmənalı şəkildə ancaq öz dövlət başçımıza, Müzəffər Ali baş komandanımıza inanmalıyıq vəssalam. O xalqa heç vaxt doğru olmayan heç nə deməyib. Bu 1. İkincisi, həqiqətən də status sözünün müxtəlif mənalarda işlənməsi müəyyən çaşqınlıq yaradır, amma bu termini məsələn vəziyyət sözü ilə əvəz etsək hər şey yerinə alacaq və daha rahat anlaşılacaq. Belə Qarabağın vəziyyəti gələcəkdə müəyyənləşdiriləcək. Yəni sodakı mərhələdə bunun üçün daha öncə görülməsi vacib olan digər işləri var. Tutaq ki, misal üçün deyirəm, həmin ərazilərin Azərbaycanlı əhalisi yerlərinə qayıtmalıdır, tam demilitarizasiya getməlidir, müəyyən institutların işi bərpə olunmalıdır ki, onlardan sonra biz Qarabağın vəziyyətinin üstünə gələk. Bula səs bir qədər vaxt apalacaq. Burada ziddiyyətli iş nə yoxdur? Qabaqda hələ xeyli maraqlı hadisələr var. Qarşıdakı dövrlə bağlı ən maraqlı suallardan biri təbii ki, Paşinyanın sonrakı taleyə haqqındadır. Məncəldir. Onun arvadı 15 nəfərlik dəstə yığmışdı üstümüzə gəlməyə. <laughs> o söhbətin axırı nə oldu? Görəsən gəldilər ya yox? Maraqlı sualdır, amma mən məni Paşinyanlar ailəsinin ikisinin taleyə daha çox maraqlandırır. Elə mən də ondan danışıram da, sən hələ başa düşməmisən ki, onların evində kişi Anna Hakopyandır. <laughs> Yaxşı, e, mən Ermənistanın hazırki baş nazirinin taleyi haqqında soruşuram. Çünki onun öz postunda həm qalması lazımdır, həm də düzgün lazımlı məqamda getməsi. Əgər o vaxtından tez dəvrilsə, sülh razılaşmasının icrası ilə bağlı suallar yarana bilər. Buna görə ən azından qol çəkdiyini başa çatdırana qədər hakimiyyətdə qalmalıdır. Digər tərəfdən Karşıdakı mərhələlərin birində gec-tez Ermənistanla təmaslar qurmaq lazım gələcək ki, onda Paşinyanın qalması artıq prosesi əngəlləyə bilər. Həmin dövrə qədər Ermənistanda adekvat bir iqtidar qurulmalıdır. Ona görə də bu həftə ordudakı Məmmud istefalarının fonunda Paşinyanın parlamentdə verdiyi hesabat çox maraqlı idi. O göstərməyə çalışırdı ki, məğlubiyyətin günahkarı özü olduğu qədər də təkcə özü deyil. Biz bilə bilirdik ki, iki yanaşma eyni zamanda mövcud ola bilər. Birincisi müharibəni istisna etmək, ikincisi 1 santimetrdə torpaq verməmək. Bizim ssenarimiz olmalı və ona hazırlaşmalı idik. Bizə elə gəlirdi ki, prosesi əbədi uzada bilərik. Seçim etmək lazımdı. Burdan açıq-aşkar görünür ki, Ermənlilərin Qaraqay münaqişəsinin gələcəyi ilə bağlı heç bir planları, ssenariləri olmayıb. Onlar elə biliblər ki, hələ uzun illər indiki qeyri-müəyyən vəziyyət, o məşhur status quo qalacaq və başqa heç bir variantı hazırlaşmayıblar. O başqa sualdır ki, əgər hazırlaşmaq istəsəydilər bacaracaqdılar mı? Burada Putin'in dediyi sözləri də böyük maraq doğudur. Şeşə şəhərinə gəlincə Şuşanın verilməsi məsələsi heç vaxt qoyulmamışdı. Bu sual indiki müzakirənin, böhranın gedişində ortaya çıxdı. Oktyobrun 19-20-sində mənim həm prezident Əliyev Həm də baş nazir Paşinyanla sirsələr telefon danışıqlarım oldu. Mən prezident Əliyevi hərbi əməliyyatları dayandırmağın mümkünlüyünə inandıra bildim, amma o qaşğınların geri qayıtmasını, o cümlədən də Şuşaya dönmələrini vacib şərt kimi qoydu. Lakin mənim üçün gözlənilməz şəkildə Erməni tərəfdaşlarımız bunu qəbul edilməz saydılar və baş nazir Paşinyan açıq dedi ki, bunda Ermənistanın və Qarabağın maraqlarına təhlükə görür. Mənə indi də aydın deyil ki, həmin təhlükə nə ola bilərdi. Bütün bu proseslərdə Şuşa məsələsi birbaşa çox böyük maraq kəsb eliyir. Hələ ki diplomatik danışıqların çoxunun üzərində məxfilik qrifi qaldığından biz nəyin necə olduğunu gələcəkdə biləcəyik. Amma indiyə qədər ki danışıqlarla bağlı verilən açıqlamalardan heç birində Şuşa ilə bağlı heç nə deyilməmişdi. Hər halda 15 ildir bu prosesləri izləyən, təhlil edən, yazan jurnalist kimi mənim yadıma heçnə gəlmir. Şuşanı azad etməyi belə görünür ki, Müzəffər Ali baş komandan İlham Əliyevin Azərbaycanın ruhunu bütövləşdirmək və Qarabağın gələcək taleyi ilə bağlı spekulyasiyalara imkan verməmək üçün şəxsən xalqa və dövlətə bəxş etdiyi parlaq tarixi qələbədir. Paşinyanın parlamentdəki çıxışında dediyinə görə döyüşlərdən sonra Şuşada 300 erməni əsgərin cəsədi qalıb və bu mübarizənin miqyasını göstərir. Əslində isə həmin miqyas şübhəsiz ki qat-qat böyük olub. Çünki bunu hər kəs əla bilir. Şuşa kimdədirsə Qaraqabax onundur. Təkcə ona görə yox ki Şuşa Qarağabaxın simvoludur, mənəvi paytaxtıdır. Sırf strateji oladığda Şuşa Qarağabağa nəzarət etməyin açarıdır. Gəlin görək bir xarici jurnalistin gözü ilə bu necə görünür. Кто Это владеет Шуши, все. владеет ключом от Карабаха, кто владеет Карабахом, владеет Кавказом, как говорили персы. Да, вы абсолютно правы, потому что Шуши нависает, буквально нависает над столицей Нагорного Карабаха, городом Степанакерт. Степанакерт расположен в низине, то есть тебе достаточно захватить Шуши, прилегающие высоты и все. peredvizheniye vnutri steponakerta stanovitsya nevozmozhnym Azis Shusha bundan sonra əbədi bizimdir. O bizə biz ona qayıtmışıq və daha heç vaxt heç bir qüvvə onu Azərbaycandan Azərbaycana ondan qopada bilməz. Bu isə o deməkdir ki, indən sonra Qarağaqda baş verən bütün proseslər Şuşa adlı qartal yuvasından baxan Azərbaycanın nəzarətində cərəyan eləyəcək. Eyni zamanda Paşinyanın Şuşanın itirilməsinə necə haqq qazandırması da son dərəcə maraqlıdır. Aslında Şuş'un zəxəri. Deyirlər ki, Şuşanı satıblar. Kim satıb Şuşanı? Əgər satıblarsa, son 30 ildə satıblar. Ona görə Şuşa belə bərbad. Dedən məsum şəhər idi. Əgər bizə Şuşa lazım idisə, niyə o bu vəziyyətdə idi? Həyətsizliyi görürsən. Buna demək lazımdır ki, bəscıdır düzündə yallı gedəndə niyə Şuşanın bərbad olduğundan danışmıldın? Gözünə indi girdi? Əlbəttə də onu da deməyi onlar amma məsələnin bu biri tərəfi daha maraqlıdır. Paşinyanın bu sözləri bir daha göstərir ki, germənlər Şuşanın onlara məxsus olmadığını əla bilirdilər. Eynilə bütün Qaraqabax kimi. Buna görə odanı dirçəltməyə, abadlaşdırmağa əlləri gəlmirdi. Onlar Şuşaya da, Qarabağın digər ərazilərinə də vətən kimi yox, bir gün mütləq itirəcəkləri müvəqqəti qənimət kimi baxırdılar və hər şey qırağa, təkcə Şuşanın bu zülümdən qurtulub doğma халqına qayıtması 44 yoxla 444 gündə savaşmağa dəyərdi. Şuşa təkcə məscid minarələri, qala divarları, daş, torpaq evlər deyil. Şuşa Azərbaycan ruhunun Qarabağdakı təsdiqidir, möhrüdür. Şuşa Azərbaycan ruhunun elə bir güclü retranslyatorudur ki, ona nəinki onun, ki, on, hətta 100 kilometrliyində də başqa heç bir yad mənəviyat, yad mədəniyyət ola bilməz. Şuşanı Qarabağın zirvəsində bir teləqüllə kimi təsəvvür edin ki, ordan bütün kiçik Qafqaz silsləsinə Azərbaycan yayımlanacaq. Mən mistikadan tamamilə uzaq bir insanam, amma Qarağaqda baş verənlərə baxanda adam elə gəlir ki, hətta ana təbiətin özü də hər zaman o paradiz xalqın, əgər xalq demək mümkündüsə, oradan mümkün qədər tez cəhənnəm olmasını və Azərbaycanlıların öz yurdlarına dönməsini istəyib, gözləyib. Bəzən deyirlər ki, bütün xalqın haqqında pis danışmaq düz olmaz, xüsusilə bizim əldə qaydılma pasifistlər tez-tez təkrarlayırlar ki, günah sadə insanlarda deyil, onları idarə edənlərdədir filan amma məsələn Kəlbəcərdə erməklərin törətdiklərinə baxanda məlum olur ki, onlar yanılıblar. Bu yerdə iki xalqı müqayisə etmək üçün mən dünən eşitdiyim gerçək bir əhvalatı danışmaq istəyirəm. 92-ci ildə Qaraqabğda evə şeyini qoyub canını qutadmaq üçün ermənlərdən qaçmağa məcbur olmuş bir ailənin dramını o zaman ki uşaq gözləri ilə müşahidə etmiş dostumuz danışdı ki, qapırdan çıxanda nənə geri qayıtdı, həyətdə qalan toyuq dücəyinin qabağına dən səpməyə başladı. Dəndə ki, ay nənə, erməni gəlir, toyuqcuzəninmi vaxtıdır? Cavab verib ki, abala, yazıqdılar, nə bilin, bir də olara kim nə vaxtən verəcək, ac qalmasınlar. Baxın, bu biz, hətta ev eşiğini qoyub gedərkən belə düşmənə qalacağını bildiyimiz toyuqcüzəyə canlıdılar, ac qalmasınlar deyə son dəfə dən verən insanlar bu da olar. Gedərkən özünə məxsus olmayanı dağıdan talıyan, özünün əkmədiyi ağacları kəsən, özünün tikmədiyi evləri yandıran və Azərbaycanlıya qalmasın deyə binəvər bir eşəyin başını kəsəcək qədər gözlərini qan tutan yamyamlar, unitaz xalqı. Biri qaldı. Ölülərini qəbirdən çıxarıb aparanlar. Of, yaxşı. Səncə onu niyə yedirdilər? Abbas Səhəddin hamımızın uşaqlıqdan əzbər bildiyimiz şeirində belə bir misra var. Vətən əcdadımızın mədфənidir. Mədфən yəni dəfn olunduğu yerdir bu fəlsəfəni açmağa çalışsaq bir atalar sözümüz yada düşürdü. Gəzməyə qərib ölkə, ölməyə vətən yaxşı. Çox vaxt bu atalar sözünün mənasını düz başa düşmürük. Ölməyə vətən yaxşı, ona görə yox ki, vətən gəzməyə, yaxud üstündə yaşamğa deyil, ancaq ölməyə yaradır. Xeyr, ona görə ki, vətən Acdadımızın mətfənidir, dəfn olunduğu yerdir. Biz də kiminsə acdadı sayılacağıq zamanı gələndə. Və əgər mənim, sənin, bizim qəbrimiz bu torpaqda olmasa, bir neçə nəslədən sonrakı övladlar üçün bu da vətən sakrallığını itirə bilər. Yəni sənin qəbrin, övladının vətən anlayışına istinad nöqtələrindən biri olmalıdır. O deyə bilməlidir ki, burda mənim atamın, babamın qəbri var. Bu mənada ermənlərin öz ölülərini qırdan çıxarıb qorbaqor -gör eləmələri mənə çox simvolik görünür. Onlar etiraf edirlər ki, bu torpaq əcdadlarının mədfəni deyil, doğası ilə vətənləri də deyil. Bela Lila indi qəbirdən çıxarılıb naməlum istiqamətə aparılan naməlum erməni qorbaqorlardan biri bizimlə Skype bağlantısında olmalıdır. Rabitə varmı? Var, eşidirəm. Ə, çox sağ olun verilişimizə qoşulduğunuz üçün. Necəsiz? Ölüyəm, ölü. Ya, Ay məliq qınıyanlar. Mən jurnalistəm. Baxın da, ölüyə sağ ol deyir. Adə, ölüm e, o ölüb. Ölü necə sağ ola bilər? Sizin kimi jurnalistlərlə necə informasiya müharibəsi aparmaq olar? Ölüyə deyir, necəsən? Bunları kim efirə buraxır, e? Yığışdırın bunlar efirdən. Eh! Etika xəttinə dedim. Xaş edirəm ki, emanə olmayasın. Eh, hə, ağsaqqal. Gəl oradan başlayaq ki. Ağsaqqal olduğumu hardan bilirsən? Üz istirəm. Ağbilsək olmuşuz. Heç özüm də bilmirəm. Yadımdan çıxıb imkan verirlər ki, nə olduğumuz yadımızda qalsın. Rahat yatmağa da qoymurlar. Kim qoymur? Bu vorberi vordinerlər. Uf, necə də kobud dildir bu. E, Savaşmaq ayıb olmasın. Siz Kəlbəcər torpağında nə gəzdirdiz? Pardon, nə yatırdınız? Nə yatdırırdınız? Bunu başa düşmək üçün Sherlock Holmes olmaq lazım deyil. Əgər mən çoxdan orada basdırılsaydım, indi sümüklərim də çürümüşdü. Amma gördüyünüz kimi, maşallah, top kimiyəm. Deməli, təzəlikcə ölmüşəm. Təzəlikcə ölmüşəmsə, demək karvacara təzə köçənlərdənəm. Gorba gor deyəsən sağlamında məntiqli adam olub. <laughs> Karvacar daha yoxdur. Sən bəlkə də nə vaxtsa dilə bilərsən, amma o adı bir dəfəlik getdi, daha heç vaxt dilənməyəcək. Aradan bundan sonra dirilib nə edəcəm? Yaxşı ki vaxtında üzü-sulu ölüb getdim. Əgər yaşasaydım indi mən köçməli olacaqdım. İndi hardasa unitaz sökürdüm, ev yandırırdım, ağac qırırdım, eşşək başı kəsirdim. Amma belə də ölmüşəm, heç nə vercimə deyil, kəftəyəm. Yeri gəlmişsən, sizinkilərin elədikləri bütün bu hərəkətlərdən heç utanırsızmı? Səncə qurbağa minçəy yeməyindən utanarmı? Yox, biz də utanmırıq. Bizə qadarcılar belə yaşayıblar. Biz belə yaşamışıq. Bizdən sonrakılar da belə yaşayırlar. Onlardan sonrakılar. Onlardan sonrakıları biz qoymayacağıq belə yaşamğa. Ən azı bizim torpaqlarda daha belə yaşaya bilməyəcəklər. Güya <laughs> yaşamağa başqa yerimiz var ki? Baqış keç sual cavabsız qaldı. Kəlbəcəyə niyə gəlmişdin? Sağ olanda bu sualı versəydin başqa şeylər danışardım. Amma indi rəhmətli adamım düzünü deyəcəyəm parazitli eləməyə. Elə parazit kimi də gedirsən. Necə fikirləşəsən biz keçtez, iki normal qonşu xalq kimi dinc yanaşı yaşaya biləcəyik ya yox? Ara bu suala cavab vermək üçün mana bir ömür bəs eləməyib. Bir də dünyaya gəlsəm bəlkə cavab verə bilərəm. Yox, yox, lazım deyil. Sən elə olduğun yerdə qal, mən özüm cavab verməyə çalışaram. Mənə isə belə gəldik ki, indi hər şey ermənlərin öz gələcəkləri ilə bağlı, qəbul edəcəkləri milli konsepsiyadan asıldı. Əgər onlar Azərbaycan torpaqlarına iddialarını, böyük Ermənistan qurmaq kimi utopik ideyaları, xüyalları kənara qoyub özlərindən başqa eksistensial məqsədlər tapsalar, həm ölkələrinin, həm də regionun inkişafı üçün gözəl şanslar yaranacaq. Əks təqdirdə isə bayaqki müsahibimizin paradiz ömrü və paradiz sonluğu bütün xalqa proyeksiyası olmunacaq. Bu yolun gələcəyi yoxdur. Biz də bütün bu prosesləri izləyəcəyik və bacardığımız qədər də şəhət edəcəyik. Ona qədər də məhkəmə